İlham Əliyev. Bəstə milləti çapıb talamağın. Bəstə günahsızları tutdurub türmə saldırmaqın. Bəstə ər arvad ölçanı çapıb talamağız. Bəstürün dinə Azərbaycan millətinin dilənçi gününə salmaqız. Bəstürün millətə zülm eləməyiniz. Bəstürün hmm? Ölkələrdə Azərbaycanın sərvətlərini xajd edib, cizdadib yeməyüz. Qutarın cinan bunu. Hakimiyyətdən çıxın, cəhannam olun cinan. Bəstürincən ki, Azərbaycanın alç üstələməyüz. Bəstürincən. Nə qədər şəfqətli olarsınız, nə qədəmindar sifət olarsınız. İtə deyilməyən sözlər sizə deyilir. Qutarın cinan bunu. Səxun gülən hakimiyyətdən. Cəmiət qoy rahat yaşasın, komfortla yaşasın. Biz nə təriqə Avropaya Azərbaycandan qaçıb gəlmişsiz. Sizin kim o mindarlarını əlillə yaşırıq Avropadadır bitər komfortla da. Qoy gələy öz vətənimizdə rahat yaşa komfortla. Bəz sürüncünlə cəmiyyətə müqavimət göstərməyiz. Bəz sürüncünə Cəmaatın balalarını bədbəxt eləb narkotika vəzir eləməyiniz. Bəz türincinə cəvan uşaqlar yoldan çıxartdırıb narkotika albərnə verməyiniz bəz türincinə. Azərbaycan millətə xahiş eləyirəm sizdən, hamımızdan balalarınıza yazığığınız gəlsən. Uşaqlarınıza aid nəbələrzun gələcəyi var. Cəvan körpə uşaqlarınızın gələcəyi var, qızlarınızın gələcəyi var. Onlara yazığığınız yatsın, özünüzə yazığığınız gəlsin. Biz rədd elib çıxardağın o Əliyevlər tayfasının hakimiyyətindən o rejimi dəyişəyərsən. Onda Azərbaycan qızıl kimi parıldayacaq, gül kimi iyisi gələcək. Şəhs yerüncünə, tural sadiqliyə, tural sadiqlıqda gözəl ölkə rəhbərliyi çıxacaq. Sonda heç nə ayda da çətinlik yox olmayacaq.